13-14 kvadratlıq bir yataq otağınız varsa və ora nə yerləşdirim, necə bir dizayn verim düşünürsünüzsə, bu videonu sizlər üçün çəkirəm. Baxın, belə bir make-up yeri düzəltdik müştərimiz üçün. Belə 2 nəfərlik qalınlaşma modelini belə tam göstərim. Çox gözəl, səliqəli bir yataq yığdıq, təhvil verdik. Və belə tam tavana qədər yığılmış belə bir şkaf müştərimiz üçün yığdıq. Rəngləri rəngini görürsünüz. Hamısı aboyun rənginə, otağın özünə uyğun yığdıq. Və belə bir twist. Və müştərimiz üçün belə bir yazı masası. Yəni 13-14 kvadrat yataq otağına baxın, bu cürünə gördüyünüz kimi hər şey səliqəli yığıb yerləşdirmək mümkündür.